Əziz Hova Tunzalə Sabir qızı Masallı rayonunun 2-ci yer doymaq kəndindən. Keçmiş həyat yoldaşım Əzizov Elburuz Şakir oğlu Masallı rayonunun Qasımlı kəndindən. Bu insan evladına olan aliment borcuna görə qaçıb Bakı şəhərində gizlənir. Və Masallı rayon polisləri tərəfindən neçə dəfə gedib şikayət etsəm ki, bu insanı axtarın və bildirirlər ki, axtarışdadır. Amma ki, nə yazıq ki, axtarışdadır, amma bu insan tapılmır və məsuliyyətə cəlb olunmur. Və evladına aliment bu insan vermir. Xahiş edirəm ki, mənim az yaşlı qızımın hüququ qorunaraq bu insan tapılıb atası tərəfindən olan aliment borcu yerinə getirsin. Və 3000 manat borcdan çox belə bu insanın borcu var. Bu insan heç bir kömək etmir evladına. Və qaçıb da şəhərində gizlənir ki, evladına aliment verməsin. Xahiş edirəm ki, bunu işıqlandırın ki, bu insanı görüb bilənlər. Və tez bir zamanda bu insanın yeri müəyyən olaraq Masallı rayonun polis mərkəzində məlumat verilsin ki, bu insan haradadır. Bu insan tapılsın və qanun qarşısında cavab versin. Evladı qarşısında cavab versin ki, niyə aliment borcuna görə qaçıb gizlənir və evladına heç bir kömək etmir. Xahiş edirəm, bunu göstərin. Bunun tapılması üçün mənə bir kömək edin. İnanıram ki, sizlər mənə kömək edəcəksiniz.